İzləyəcəyimiz hər vaxtınız xeyirli olsun. Xırdalanda Heydərliyə prospekti, Heydər Parkının yaxın bir ərazisində. Bir dəqiqə göstər, sürət qatarına 2 dəqiqə piyada məsafə Kristal 2-nin yanında gözəl mənzil gəlmişəm təqdimata. 70 kvadrat tam təmir. Keçək ətraflı mənzillə tanış olaq. Günün jackpotu, dəyərli izləyicimiz, sizlərə Xırdalan şəhərinin tam mərkəzində, sürət qatarının yanında möhtəşəm mənzil tapmışam. Kvadratı 70 kvadrat. Gəl inşallah dəhliz hissəsindən təqdimata başlayaq. Həqiqətən də gözəl evdir, səliqəli evdir. Mənzilimiz əşyasız satılır. Evin əsas giriş hissəsi buradır. Wi-Fi-li evdir ya. Deyim sizə, biləsiniz. Evin əsas giriş hissəsi buradır. Yerlər istipoldur, dəyərli izləyicimiz. Bir dənə mətbəx orada yerləşir, göstər mətbəxini. Tam təmirlidir. 9 mərtəbəli binanın yerləşir 4-cü mərtəbəsində, dəyərli izləyicimiz. Sanuzel göstər. Bütün aksesuarlar quraşdırılıb qaydasındadır. 3 otağa düzəlmə. Elə proyekt veriblər ki, və ideal. Bir dənə bax, gözəl proyektə bax. Bir dənə yataq otağımız burada yerləşir. Sistemi kombidir. Daqadan des. Bir dənə yerləşir burada bizim yataq otağımız. Göstər. Bir yataq otağının pəncərəsi var. Öz həyətinə doğru baxır. Xırdalanın tam mərkəzində, dəyərli izləyicimiz. Burada da yerləşir bizim eyvanımız. Yəni eyvana çıxmağa ehtiyac yoxdur. Gözlədi bu belə buradan göstər. Prospekt yolun kənarı bax. Gördüyünüz ora Heydərliyə prospekti, dəyərli izləyicimiz. Burada da yerləşir bizim qonaq otağımız. Mənzilimiz 70 kvadratdır. 9 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Lifti, suyu, qazı, işıq, bütün kommunallar mövcuddur. Binanın, dəyərli izləyicimiz, kupçası var, kupçalı binadır. Bu mənzilin kupçası yoxdur. İstəsəniz yəni kupça ala bilərsiniz. Start qiymət 129 min manatdır. Real alıcı olsa endirim də olacaq. Səhifədə nömrə var. Əlaqə saxlamağı unutmayın. Sağ olun, var olun.